Azərbaycan şəxsiyyətinə salam. Moskvada Əliyev, Putin, Paşinyan görüşü baş tutdu. Və təbii ki, bu görüş bizim üçün çox vacib olan məqamları da özündə ehtiva edir. Bir sıra məqamlar var ki, bəlli məsələdir. Bizim hələ ki, onlar ətrafında danışmağımız da mümkündür. Onları şərh və yaxud da ki, analiz eləməyimiz mümkündür. Hər şəkil ki, bunların hər ikisi eyni şeydir. Amma hər bir halda nəzərə almaq lazımdır ki, düşmən tərəf də bu görüşdən çox narahatdır. Niyə? Elə bu məqamı, bu sualların cavabını tapmaq üçün real intervyuda Milli Məclisin deputatı Elşad Mirbəşiroğlu ilə danışmaq niyyətim var. Elşad mənim, hər vaxtınız xeyir. Hər vaxtınız xeyir. Elşad mənim, həqiqətən də məhz bu görüşün bizə vəd edəcəyi məqamlar hansıdır? Bəlli məsələdir ki, üç tərəfli razılaşma bəyannamə imzalandı və onun ətrafında baş verən hadisələr də hamısı gözümüzün qarşısındadır. İstər Rusiya sülh məramlarının gəlməsi, istər düşmənin konkret olaraq ərazilərdən çıxması, sərhədlərin konkretləşdirilməsi, bütün bunların hamısının ətrafında iş gedir. Amma bu görüş özündə nələri ehtiva edə bilər? Həqiqətən də bu görüş ətrafında uzun zaman idi, müzakirələr gedirdi. Nəzərə almaq lazımdır ki, müharibədən sonra ilk görüşdür, daha doğrusu birgə bəyanatın imzalanmasından sonra ilk görüşdür və diqqəti cəlb edən başqa bir məqam da ondan ibarətdir ki, demək olar ki, tam 2 aydan sonra baş tutan bir görüşdür. Hı-hı. Yəni, noyabr ayının 10-unda birgə bəyanat imzalandı, yanvar ayının 11-ində tam demək olar ki, 2 ay keçir, görüş baş tutdu. Bu görüş təbii ki, Ermənistanda hər şeydən öncə ciddi narahatlığa səbəb olması ilə diqqəti cəlb edirdi. Bunu da hesab edirəm ki, bir sıra amillərlə əsaslandırmaq olar. Birinci, təbii ki, Ermənistanda siyasi gərginlik davam etməkdədir. Paşinyanın oponentləri nəyin bahasına olursa olsun, tez bir zamanda onun hakimiyyətdən getməsini şərtləndirmək istəyirlər. Və ən azından Paşinyanın Moskvaya səfər etməsi, yəni onun Ermənistanın lideri kimi qəbul olunması bütün hallarda Paşinyanın oponentləri arasında bir qıcıq doğurmaqdadır. Məsələnin hesab edirəm ki, vacib tərəfi bundan ibarətdir. Digər tərəf isə ondan ibarətdir ki, Paşinyan məğlub olmuş tərəf qismində çıxış edir. Və ümumiyyətlə, münaqişənin mövcudluğu dövründə ilk dəfə olaraq Azərbaycan lideri qalib tərəf rolunda çıxış edir. Bu da çox vacib məsələdir. Yəni ki, 44 günlük vətən müharibəsində bizim şanlı qələbəmiz danışıqlar masası arxasında da təbii ki, mövqelərimizin siyasi müstəvidə də güclənməsini təmin etdi. Və Azərbaycan prezidenti qalib tərəf kimi masa arxasına əyləşdi. Görüşdən öncə Azərbaycan prezidenti bir sıra vacib mesajlar da vermişdir. Xatırlayırsınızsa, 2020-ci ilin yekunlarına dair baş tutmuş müşavirədə ölkə prezidenti olduqca vacib məqamlara toxundu və mən hesab edirəm ki, görüş öncəsi cənab prezidentin bu məqamlara toxunması təsadüfi deyildi. Və hətta əminliklə qeyd etmək olar ki, Rusiya Federasiyasının prezidenti Vladimir Putinin də toxunduğu məsələlərdə məhz cənab prezidentin, Azərbaycan prezidentinin qaldırmış olduğu istiqamətlərə, daha doğrusu müəyyənləşdirmiş olduğu istiqamətlərə bir işarə var idi. Məsələn, Rusiya prezidenti sülh məramlıların statusunun müəyyənləşdirilməsinin vacibliyini səsləndirdi. Xatırlayırsınızsa, ölkə prezidenti sülh məramlıların belə deyək, mandatına uyğun olmayan addımlar atması və yaxud da ki, birgə bəyanatda yer almayan, ifadəsini tapmayan məqamlarla bağlı fəaliyyət göstərdiyini qeyd etdi. Və bir daha qeyd etmək istəyirəm ki, Putinin də həmin məsələ ilə bağlı fikir səsləndirməsi heç də təsadüfü deyil. Təbii ki, Azərbaycan tərəfi bunu özünün humanist mövqeyinə uyğun olaraq qəbul etdiyini də bildirdi. Yəni, ölkə prezidenti bunu vurguladı. Amma Putinin bir daha bu məsələyə qayıtması aydın göstərir ki, Azərbaycan prezidentinin mövqeyi qəbul olunur. Azərbaycan prezidenti qalib tərəfdir, bundan sonraki proseslərdə də o öz şərtlərini dikta edəcəkdir. O ki, qaldı Ermənistan tərəfinin narahatlığına, ən azı Ermənistan cəmiyyətində aydın təsəvvürlər mövcud idi ki, Paşinyan orada hər hansı bir müsbət məcrada danışıqlar aparmayacaqdır. Paşinyan bir daha qeyd edirəm ki, məğlub tərəfdir və bütün hallarda danışıqlar prosesi Ermənistanın bugünə kimi sərgiləmiş olduğu və qəbul etmədiyi məqamlara hesablanmış olacaqdır. Bu hansı məqamlardır? Birincisi, Ermənistanda bugün də
sadə lövhəsinə inam var ki, birgə bəyanatın hansısa şərtləri ilə bağlı dəyişiklik ola bilər. Hətta Ermənistan cəmiyyətində bu şərtlərdə dəyişikliyin baş tutması üçün və yaxud da ki, dəyişikliyin təmin edilməsi üçün bir çağırışlar da var. Hətta Paşinyana da çağırışlar olurdu ki, birgə bəyanatın şərtlərindən imtina etsin. Bugün də bu arzu qalmaqdadır Ermənistanda. Amma təbii ki, bu arzunun reallaşması qeyri-mümkündür. Həm Rusiya tərəfi, həm də ki, Azərbaycan tərəfi birgə bəyanatın şərtlərinə çox dəqiqliklə əməl olunmasında israrlıdırlar. Diqqət yetirin, görüşdən öncə Putin Qarabağdakı vəziyyəti müzakirə edir. Özdə bu müzakirədə kimlər iştirak edir? Rusiya Federal Təhlükəsizlik Xidmətinin rəhbəri, Təhlükəsizlik Şurasının rəhbəri, katibi, düz deyilmi? Müdafiə Naziri və s. Xarici Kəşfiyyat Xidmətinin rəhbəri. Bu görüş təbii ki, hər şeydən öncə ona dəlalət edir ki, Rusiya Prezidenti münaqişə bölgəsindəki vəziyyət haqqında aydın təsəvvürlərə malik olmaq istəyir. Təbii ki, Rusiya kimi böyük bir ölkənin prezidentinin kifayət qədər fərqli və başqa qayğıları da mövcuddur. Bu baxımdan da ola bilsin ki, regionda hansısa vəziyyət haqqında detallı təsəvvürləri yoxdur. Görüş öncəsi bu təsəvvürləri özündə formalaşdırması, mən hesab edirəm ki, bir daha ona işarədir ki, Rusiya Federasiyasının prezidenti Vladimir Putin birgə bəyanatın şərtlərinə dəqiq əməl olunmasını dəstəkləyir. Və burada Rusiyanın nüfuzu məsələsi də var. Və Rusiyanın təşəbbüsü ilə imzalanmış birgə bəyanatın şərtlərinə əməl olunmaması hər şeydən öncə beynəlxalq müstəvidə Rusiyanın oponentlərinin əlində ona qarşı bir təsirli silah rolunda çıxış edəcək. Bu birbaşa Rusiyanın beynəlxalq imicinə zərbə vura bilər. Bu baxımdan mən düşünürəm ki, Rusiya hər şeydən öncə öz imicinin qeydinə qalmalıdır və qalır da. Ona görə də onun təşəbbüsü ilə, birbaşa vasitəçiliyi ilə birgə bəyanatın şərtlərinə əməl olunması təbii ki, regionla bağlı onun siyasətinin prioritetini təşkil edir. Ermənistanla bağlı, İlqar müəllim, hər hansı bir dəyişiklik onsuz da gözlənilən deyildi. Ona görə də Ermənistanda narahatlıq yaradan məqam, az öncə qeyd etdim, həm Paşinyanın qəbul olması narahatlıq yaradır, bu onun oponentlərinin maraqlarına cavab vermir. Həm də ki, digər məqam çox gözəl başa düşürdülər ki, Ermənistanla bağlı, daha doğrusu Ermənistanın mövqələri ilə bağlı müsbət bir dəyişiklik baş verməyəcəkdir. Və bugün real olan əsas məsələ ondan ibarətdir ki, birgə bəyanatın şərtlərinə dəqiq əməl olunsun. Azərbaycan prezidenti də, mən onu təkrar olaraq bir daha qeyd edirəm ki, Azərbaycanın vəziyyətlə bağlı mövqələrini bir daha diqqətə çatdırdı. Məsələn, birgə bəyanatın 4-cü maddəsi bugünə kimi reallaşdırılmamış qalır. Yəni, Rusiya sülh məramlarının regiona daxil olması ilə paralel olaraq erməni silahlı qüvvələri çıxmalı idi və bu çıxarılma bugün də baş tutmuyub. Ona görə də mən hesab edirəm ki, Paşinyanın üzərinə bununla bağlı konkret öhdəliklər qoyulacaqdır. Və Paşinyan da çox yaxşı başa düşür ki, bundan sonra Putinin mövqələrinə zid hər hansı bir addım onsuz da onun kifayət qədər kövrək olan siyasi kariyerasının axırına gətirib çıxaracaq. Bu da bir reallıqdır. Və Paşinyan bugün daha üzü yola mövqə tutmaq məcburiyyətindədir. Mən hesab edirəm ki, biz hətta bunu görəcəyik. Nəyə görə? Çünki bugün Putin də özünə yeganə ümid yeri görür. Və təbii ki, birincisi, onunla əsaslandıracaq ki, biz birgə bəyanat imzalamışıq, bu bəyanatın şərtlərinə dəqiqliklə əməl etmək lazımdır. İkincisi, artıq o görüşə qədər də Paşinyan qeyd etdi ki, SSR-nin dövründəki sərhədlərə qayıtmaq lazımdır və bugünləri Ermənistan bunu edir. Yəni, buna qarşı da onun oponentləri hər hansı bir fakt tapıb ona qarşı istifadə edə bilmirlər. Və təbii ki, bugün Paşinyan hesab edir ki, ona qarşı yeganə yönələcək güc Putinin onun haqqında formalaşacaq mövqeyidir. Və bildiyimiz kimi, Paşinyanın oponentlərinin də böyük əksəriyyəti Rusiya milliliyi ilə seçilir. Paşinyan bugün bütün ciddi cəhdi ilə nümayiş etdirmək istəyir ki, bəyanatın şərtlərinə elə ən yaxşı əməl edəcək subyekt mənəm, lider mənəm. Ona görə də məni qoruyun, mən bu şərtlərə əməl edəcəm. Düşünürəm ki, bundan sonraki dönəmdə bəyanatın şərtlərinə əməl olunmasında bir fərqli bir mənzərəni görəcəyik. Yəni, bugünə kimi təxribatlar da baş verirdi. Laçın koridoru vasitəsilə qondarma rejimin ərazisinə
müxtəlif qruplaşmaların gəldiyi haqqında, silahlı qruplaşmaların gəldiyi haqqında məlumatlar da var idi və bütün bunların hamısının qarşısının qəti şəkildə alınması üçün mən hesab edirəm ki, bu görüş real imkanlar təqdim edir. Eşid abi, mən də belə təəssürat yanır ki, Paşinyan zindanla çəkicin arasında qalmış bir dəmir parçasına oxşur, deyim mi? İş orasında ki, bəs həmin o üzüyolalıq məqamında, bəli, istənilən halda Rusiya Prezidentinin dediklərilə 90-80%-dən bəlkə də razılaşmalıdır ki, dediyiniz kimi bu özünün laxlayan yerini möhkəmlədə bilsin. Amma digər tərəfdən hər bir halda bəlli məsələdir ki, məhz Vladimir Putinin ona təklif edəcəyi və yaxud sərt bir formada deyəcəyi həmin o məqamlar, həmin o şərtləri həyata keçirməklə bu öz yerini çox güclü formada laxlada bilər. İqam əm, onsuz da kapitulyasiya sənədini imzalamaqla Paşinyan vətən xaini kimi tanındı. Və təbii ki, bundan sonra onun siyasi simasının daha da körlanmasının elə bir böyük əhəmiyyəti yoxdur. Paşinyan üçün böyük əhəmiyyəti yoxdur və hesab edirəm ki, onun siyasi karyerası sona çatıb. Amma reallıq nədən ibarətdir və Putin də mən düşünürəm ki, bu reallıqdan çıxış edir. Birincisi, hakimiyyətdə qısa zaman kəsində başqa qüvvələr gələrsə, onda onlar fərqli mövqü nümayiş etdirər və Putin üçün əhəmiyyətli olan birgə bəyanatın şərtlərinə əməl olunmasından boyun qaçırıla bilər. Bu da əlavə yeni bir problem yaradacaqdır ki, onun da həll olunması üçün əlavə zaman və resurslar tələb olunacaq. Ona görə də Putin üçün də ola bilsin ki, Paşinyanın hələlik hakimiyyətdə qalması, hələlik deyirəm, hakimiyyətdə qalması vacibdir. Məsələnin digər tərəfi isə ondan ibarətdir ki, Putin Ermənistanda Rusiya meyilli qüvvələrin olduğunun da fərqindədir. Ona görə də o Paşinyana həm Paşinyanı Ermənistanın lideri kimi qəbul edir, həm də ona soyuq münasibət sərgiləməyi də unutmur. Sadəcə olaraq bugün prioritet ondan ibarətdir ki, birgə bəyanatın şərtlərinə əməl olunsun. Və eyni zamanda nəzərə almaq lazımdır ki, Rusiya çox xalqlı bir ölkədir və təbii ki, Rusiyada kifayət qədər çox sayda ermənilər və azərbaycanlılar da yaşayırlar. Bu baxımdan Rusiya çalışır ki, xalqlar arasında nisbətən neytral mövqi tutmağa çalışsın. Amma bu neytrallığı nə qədər təmin etməyə çalışsa da, onu da çox gözəl başa düşür ki, münaqişə vəziyyətində ədalətli, obyektiv mövqi tutmaq Azərbaycanla konstruktiv münasibətlərə malik olmanın yeganə yoludur. Və biz bunu 44 günlük müharibə dövründə də gördük. İlk dəfə olaraq ATƏT-in Minsk qrupunun həmsədir ölkələrinin rəhbərləri arasında Putin Dağlıq Qarabağın və ona bitişik rayonların Azərbaycanın ayrılmaz hissəsi olduğunu səsləndirdi və bir neçə dəfə səsləndirdi. Hətta əlavə olaraq Ermənistanın kollektiv təhlükəsi müqaviləsi təşkilatı ilə bağlı çağırışlarına da açıq mətnlə cavab verdi ki, döyüşlər Ermənistanın ərazisində getmir, ona görə də kollektiv təhlükəsi müqaviləsi təşkilatı prosesə qoşula bilməz. Mən hesab edirəm, bu kifayət qədər obyektiv mövqeydi və Rusiyanın açıq mövqeydi. Və təbii ki, birgə bəyanatda qondarma rejimin statusu ilə bağlı hər hansı bir məqamın yeri almaması Azərbaycanın qalib mövqeyinin təzahürü idi. Və tutaq ki, şifahi formada Rusiya lideri bəyan etdi ki, Dağlıq Qarabağın statusunun həlli məsələsi sonraki mərhələyə qalır. Amma bir çox hallarda yanlış başa düşülür. Cəmiyyətdə belə bir yozum olur ki, görəsən, müəyyən zamandan sonra Dağlıq Qarabağın statusu həll olunacaq, bu deməli status məsələsi qalır. Mən hesab edirəm ki, bunu bu cür başa düşmək lazım deyil. Bunu fərqli izah etmək lazımdır. Yəni, sabah Dağlıq Qarabağın heç bir statusa malik olmaması və bunun da hər hansı bir sənəddə təsbit olunması, ifadəsini tapması da elə status məsələsində aydınlıq gəlməsidir. Düz deyilmi? Yəni ki, Dağlıq Qarabağın heç bir statusu olmayacaq. Bu da Dağlıq Qarabağın statusuna müəyyənlik gətirilməsidir. Yəni bundan ibarətdir. Statusunun gələcəkdə hər hansı bir formada müəyyənləşdirilməsi ilə bağlı bir balaca işarə olsaydı, mən hesab edirəm ki, bu istiqamətdə müzakirələr aparmaq olardı. Amma statusla bağlı heç bir ifadə yoxdur, heç bir məqam yer almayıbdır. Bu baxımdan da təbii ki, Azərbaycan hərbi gücünü nümayiş etdirərək siyasi mövqələrini də təmin etdi. Güclü siyasi mövqələrini də təmin etdi. Və təbii ki, cənab prezident də qeyd etdi, biz hərbi qələbə çaldıq, bundan sonra mübarizəmiz siyasi müstəvidə gedəcək.
Ve Azerbaycan öz maraqlarını ardıcıl olarak siyasi müstəvidə də müdafiə etmək iqtidarındadır və biz bunu etməkdəyik. Təbii ki, kifayət qədər mürəkkəb münaqişə vəziyyətində birdən-birə bütün prioritetlərimizi həyata keçirə bilmərik. Burada siyasi təmkin nümayiş etdirmək lazımdır, burada strateji, taktiki, siyasi gedişlər nümayiş etdirmək lazımdır və mərhələli şəkildə biz öz maraqlarımızı təmin edəcəyik. Diqqət yetirin, bu görüşdən mənim ən çox gözləntim də ondan ibarətdir ki, SSRİ dönəmində mövcud olmuş sərhədlər tam bərpa edilsin. Azərbaycan öz dövlət sərhədlərinə tam nəzarəti həyata keçirdikdən sonra təbii ki, o sərhədin daxilində qalan problemləri daha rahat şəkildə ədalətli, öz maraqlarına uyğun həll edəcək. Və mənim üçün ən maraqlı olan məqamlardan biri eyni zamanda Azərbaycanla Naxçıvanı birləşdirəcək dəhliz və digər tərəfdən məhz Laçın dəhlizinin də aqibəti. Əgər belə demək olarsa, erməni tərəfi ciddi cəhdlə sübuta yetirməyə çalışır ki, ümumiyyətlə bu dəhlizlər danışıqların predmeti olmayacaq və yaxud da ki, ola bilməz. İvamam, əslində qalsa bu dəhlizlər elə danışığın predmetidir və birgə bəyanatda da aydın göstərilibdir ki, yeni bir dəhlizin çəkilməsi baş tutacaqdır. Yenə, təbii ki, bu müvəqqəti bir məqamlar üçün hesablanmış addımlardır. Azərbaycan tərəfi razılaşmanın şərtlərinə dəqiqliklə əməl olunması üçün bütün addımları atır. Çünki bu bizim maraqlarımıza cavab verir. Biz regiondakı prosesləri öz maraqlarımız istiqamətində yönləndirə bilirik. Haqlı maraqlarımız. Məsələnin digər tərəfi Naxçıvanla Azərbaycan arasında nəqliyyat əlaqəsinin yaradılması. Bu Azərbaycanın təşəbbüsü ilə birgə bəyanata salınmış çox vacib bir bənddir. Və elə bunun özü də Azərbaycanın qələbəsinin bariz göstəricisidir. 30 ilə yaxın bir müddətdə həyata keçirdiyimiz danışıqlarda heç vaxt Naxçıvanla Azərbaycan arasında kommunikasiyanın yaradılması məsələsi müzakirə olunmayıbdır. Və diqqət yetirin, Azərbaycan Prezidentinin strateji baxışı ondan ibarətdir ki, bütövlükdə gələcəkdə regionda işğaldan azad etdiyimiz ərazilərimizdə beynəlxalq təhlükəsizlik təminatı olsun. Məsələn, Füzulidə aeroportun tikilməsi ilə bağlı qərar verilir. Düz deyilmi? Füzuli Şuşa yolunun çəkilişi. Bunun ardınca, daha doğrusu ondan öncə müəyyənləşdirilmiş məsələ, Naxçıvanla Azərbaycan arasında kommunikasiyanın yaradılması. Fikir verirsinizmi, yanaşma nə qədər sistemlidir? Bu bütövlükdə, gələcəkdə regionu beynəlxalq cəlb ediciliyini artırır. Regionun beynəlxalq cəlb ediciliyini müəyyənləşdirir. Və gözümüzün qabağına gətirmiş olsaq görərik ki, Qara dənizlə Xəzər dənizi arasında böyük bir ərazidə çox unikal, keyfiyyətli kommunikasiya yaradılır. Və belə olan halda təbii ki, regionda müxtəlif beynəlxalq maraqlar olacaq və onlar da təhlükəsizliyin təmin olunması üçün öz resurslarını əsirgəməyəcəklər. Azərbaycan Prezidentinin strateji məqsədi məhz bundan ibarətdir və mən hesab edirəm ki, bu çox unikal bir yanaşmadır və bu mütləq qələbəyə aparacaq bir addımdır. Mən minnətdaram sizə, Şəhər mənim. Çox sağ olun, şərhə görə. Moskvada keçirilən görüşün şərhini dinlədik və bəlli məsələdir ki, biz üçün burada çox maraqlı və eyni zamanda Azərbaycana sərf edən məqamlar həddən artıq çoxdur. Salamat qalın, əsas odur.